Mingəçevir şəhər deməli tarix muzeyidir. Bax. Deməli sizə maraqlı bir şey göstərəcəm. Baxın, bax. Deməli bax, buradan başlayır çökməyə. Bax, siz oxlar görürsünüz, bax, baxın. Bax. Bax, görürsən, bax, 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 bax. Hətta burada daha dərinləşir xət. Görürsünüz, bax. Baxın, bax. Hətta xeylaq çökmə var. Bayaq mən belə keçəndə qorxdum. Məqin sirkələnər çökər. Yəni, Ümumiyyətçi şəhərinə var, tarix muzeyi var, belə çökür. Baxan yox. Bax, maraqlanan yox. Yəni, bu indinin çatı deyil. Bir də maraqlı bir şey bayaq rastımıza gəldi. Deməli, mühəndis səhvi deyək də, yəni mühəndislərin gördüyü işdir. Pilləkənə baxın. Baxın, baba, baba, pilləkən. Baba. Ümumiyyətçi şəhərində tarix muzeyi çökür. Aidiyyəti qurumlar hara baxır, hələ də bilinmir. Baxır. Pilləkənə baxın da, çıxmağa yer yoxdur. Yəni, bu pilləkən yəni, gəlir, yəni, bu vətdə xərci bura çəkib, bu ağ da mərmərdir, yəni nədir? Bahalı bir şeydir, dövlətdən ayrıblar pulu, baxın. Pilləkəni tamamlayan qapı yoxdur, baxın.